Orucun növlərini sadalayan kimi bu şəkildə ifadə edilir. Fərz olan oruçlar vardır, vacib olan oruçlar vardır, sünnət olan oruçlar vardır və bir də nafilə olan oruçlar vardır. Fərz olan oruç Ramazan ayında 30 gün boyunca tutulan oruçdur. Vacib olan oruçlar isə bunlar da bir neçə kateqoriyada dəyərləndirmək olar. Müəyyən bir nəzir orucu vardır. Məsələn, bir xeyirli işin murad edərsiniz və əgər Allahım bu işim alınarsa, bunun qarşılığında mən bir gün, iki gün, üç gün, beş gün və yaxud da bir ay oruç tutaram deyərsiniz. Bu orucu tutmaq bir insanın üzərinə vacib olar. İkinci olaraq, məsələn, bir şeyə and içərsiniz, amma daha sonra bu and içmiş, söz vermiş olduğunuz, and içmiş olduğunuz bu şey sizin əleyhinizə olub, onu pozsanız lehinizə olacaq, sizin üçün daha faydalı olacaqsa, bu andınızı pozaraq siz o istiqamətdə iş görərsiniz. Amma bunun qarşılığında 3 gün oruç tutmaya və ard-arda oruç tutmaya Cənab-ı Allah bizə əmr edir. Ona görə də bu türlü orucu, bu cür orucu da tutmaq vacib oruclar içərisində dəyərləndirilə bilir. Vacib oruclar başqa növləri vardır, amma əsas bugün aktual olan bu iki oruc növləridir. Bunları deyinmək gərəkir. Bir də Peyğəmbər Efendimiz s.ə.v-in sünnət olaraq, yəni onun sünnəsində olan oruç növləri vardır. Bunları birinci, dördüncü günləri Allah Rasulü s.ə.v-in oruç tutma adəti vardır. Peyğəmbər Efendimiz s.ə.v-in nə üçün bu günləri oruç tutursunuz deyə sual verincə sahabə efendimiz, Allah Rasulü buyurur ki, birinci, dördüncü günləri insanların əməlləri hesaba çəkilir. Mən o günləri Allahın huzuruna oruçlu olaraq hesaba çəkilmək istərdim deyə. Bir də Peyğəmbər Efendimiz s.ə.v-in ayın 3 günündə, yəni ayın 14-ü, 15-i, 16-cı günlərində tutduğu bir sünnə orucu vardır. Bir də tövsiyə edildiyi Davud orucu dediyi bir oruc vardır. Sahabə Efendimizlərdən Abdullah ibn Amr ibn As devamlı oruç tutardı. Peyğəmbər s.ə.v bir gün ona dedi ki, siz həftədə, ayda 3 gün oruç tutman yetərlidir. Daha sonra Abdullah ibn Amr dedi ki, ya Rasulullah, bu mənim üçün azdır. Biraz daha artırsan. O zaman dedi ki, ayda həftənin birinci, dördüncü günü oruç tutmanın kifayət edə. Bu da azdır deyincə, Peyğəmbər s.ə.v o zaman sən Davud orucu tut, yəni bir gün yemək yiyib, bir gün oruç tut deyə. Bu şəkildə Peyğəmbər s.ə.v Davud orucunu bizlərə tövsiyə edib. Yəni bu da hər kəs üçün vacib olan bir şərt deyildir. Amma oruç tutmaq istəyən insanlar bir gün oruç tutub, bir gün iftar edərək, yəni oruç tutmayaraq bu şəkildə Davud orucunu da tuta bilərdir. Bunun xaricində nafilə oruç vardır. Bu sünnət orucları nafilə oruçlar kimi də dəyərləndirə bilərik. İnsan ilin Ramazan ayı xaric hər hansı bir dövrdə Allah rızasını qazanmaq, nəfsinin istəklərinə qarşı çıxmaq, onu cülovlamaq üçün Allah rızası üçün oruç tuta bilər. Bir də xatırlatmaq lazım, Peyğəmbər Efendimiz s.ə.v-in Şəvval ayında, yəni Ramazan ayı qurtardıqdan sonra, bayram günlərində idrak elədikdən sonra, keçirdikdən sonra Şəvval ayında 6 gün tutduğu bir oruç vardır, sünnə oruçlarından. Peyğəmbər Efendimiz s.ə.v buyurur ki, kim Ramazanı idrak edər və oradakı bütün oruçları tamamlayır. Daha sonra Şəvval ayından da 6 gün oruç tutarsa, bütün bir ili oruçlu kimi keçirmiş olar. Bunun xaricində Peyğəmbər Efendimiz s.ə.v-in Zilhicə ayında tutmuş olduğu bir oruç vardır. Zilhicə ayının ilk 10 günündə Allah Rasulünün sünnəsində bir oruç vardır. Bunları da arzu edənlər tuta bilərlər. Zilhicə ayının ilk 10 günündə tutması qadir olmayanlar da, heç olmasa Ərəfə günündə, həcdə olmayan insanlar da Ərəfə gününü, oruçlu günü ilk kimi keçirə bilərlər. Məhrəm ayının 10-unda tutulan bir oruç vardır. Peyğəmbər s.ə.v Mədinəyə təşrif edəndə, gəldikləri zaman Yahudilərin Məhrəm ayının 10 günündə dənizdən xilas olduqlarından dolayı bir gün oruç tutduqlarını gördü. Biz Musaya Yahudilərdən daha yaxınıq deyə o günü oruçlu keçirməyi tövsiyə elədi. Amma onlardan fərqli olmamızı, müsəlmanların onlardan, Yahudilərdən fərqli olmasını ortaya qoymaq üçün 2 gün oruç tutmağı tövsiyə elədi. Ona görə də ya 9-u ilə 10-u və yaxud da 10-u ilə 11-i günü, 2 günü bir-birinə birləşdirərək oruç tutabilir. Bunlar sünnə oruçlardır Allah Rasulunun.